Gözəl qızlarım mənim, hörmətli müştərilərim, sizə növbəti platyamızı təqdim edirəm. Bax, belə çox gözəl, zərif bir platyadır. Qolları bax belə tırçınlıdır, gördüyünüz kimi. Parçanı yaxından təqdim edirik sizə. Şifonda dartılan şifondur qızlar. Ətəyi bax belə qırçınlarındandır, gördüyünüz kimi. Çox zərif, rahat bir platyadır, sərin paltardır. Və bu paltarı 3D-di parçası. Nəyə görə 3D-di? Başa salıram sizə. Altda bunun özünü görürsünüz. Bax belə bir patlatka fason. Bir bax belə bir parçadadır dartılan, bədən göstərməyən. Üstündən şifon gedir. Eyni rəngdə şifondur. Və eyni giyinəndə rəngi oynayır və 3D effekti verir. Gördüyünüz kimi. Bax belə bir çox gözəl modeldir. Və eyni bu modelimizin qızlar mənim əynimdəki rəngi də var. Bax belə bir rəngi də var. Bu modelimizi həm ziyafətlərə, həm toylara, nişana giyinə bilərsiniz və sonra da gündəlik giyinəcəksiniz. Çox gözəl.